Bu tren aşağıda. Karşıda görsen. Aşağıdakı yolda Şuşa yoldu, Tədə yoldu. Tuneller vasitəsilə qalxacaq Şuşaya düz yol olacaq 38 metr yerində.
yaşaya, meydanı biz düşaya, gül içer iki dur, salındı hiç kuşaya. Thank you.
Yo yo görmək üçün demədim qardaş. Vallahi hamı sağ olsun. Yo yo ayıb olsun. Sağ olsun şoförümüz də qardaş yaxşı.
İlaç alacak. O kimsə nümunə kimi saxlayıb. O yaşıl var idi, əl bax, deyib balaca görüb. Ceyran günümüzdə tünc yaşılı idi. Thank you.
oteldir. Altıncı mətəsi bağlı, bağçalı. Bir şəkildə bax. Aha, şükür. Elə bir şey demək üçün. Bu deyə bax, bu plakatda qədər olacaq elə olacaq. Mən indi sef yaxşı oldum. Akşam yığarsınız da mən olur. Orada kız kimlerdi?